Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz saxlanılan silah sursatın aşkarlanaraq götürülməsi məqsədilə uğurlu əməliyyat axtarış tədbiri keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, rayonun polis şöbəsinin əməkdaşları keçirdikləri əməliyyat axtarış tədbirləri ilə rayonun Möhüc kənd sakini Hüseyn ağa İspatova məxsus fərdi yaşayış evinin həyətində gizlədilmiş 1 ədəd SKAT markalı tapança, 1 ədəd xəncər, 1 ədəd təhlükəli ov tüfəngi və 9 ədəd patron aşkar edilərək götürüblər. Bu hal-hazırda gördüyümüz silahlar, tüfəng, bir də o xəncəldir olmuş şey. Atamdan qalıb, uzun müddətdir atamdan qalıb, atam istifadə edib. Evdə qalmışdı, atam rəhmətə gedəndən sonra bunları. Bir 10 il bunlar belə tarixdə bastırmışam torpaq altında, heç istifadə olunmasın, görən olmasın deyə üzünü gizlətmişəm. Bu tapancanı da meşədən tapmışdım puluk içində, onu da götürüb gəldim, ya patronu var idi, ya heç bir şey. Faktla bağlı Quba rayon polis şöbəsində araşdırma aparılır. Elvin Qudrətov, Dünya TV.